Herkese merhaba arkadaşlar. Yakıt filtresini dəyişdirmə zamanı gəldi. Çünki üzərində çox şey keçdi arkadaşlar. Dəyişdirməsə yakıt pompasının çalışması üçün bir yük olacaqdır. İşli yakıt filtresi. Dəyişdirmək üçün bu kləpsələri sökməmiz gerekiyor. Amma öncə hortumların bu kısımlarını kəsməmiz gerekiyor. Bu yeni bir yakıt filtresi ve her 20.000-30.000'de değiştirmemiz gerekir. Arkadaşlar, bir filtreni taktık. Kelepçeleri sabitledik ve sızıntıları kontrol etmemiz gerekiyor. Hepsi bu kadar arkadaşlar. Kanalımıza abone olun, like etmeye unutmayın.